Ölkədə həyata keçirilən aqrar islahatlar çərçivəsində Kənd Təsərrüfatı Nazirliyində struktur dəyişikliyi edilib. Prezidentin fərmanına əsasən Nazirliyin rayon və şəhər idarələri ləğv edilərək, əvəzində Dövlət Aqrar İnkişaf Mərkəzləri yaradılıb. Qurum Kənd Təsərrüfatı Nazirliyinin yerli bölmələrinin vahid mərkəzdən idarə olunmasına imkan verəcək, fermerlərlə işi gücləndirəcək, elektron xidmətlər və innovativ texnologiyadan istifadə ilə bağlı maarifləndirmə işləri aparacaq. Nazirliyin İctimaiyyətlə Əlaqələr və İnformasiya Təminatı Şöbəsinin müdiri Anar Hüseynov bildirib ki, yeni mərkəzin yaradılması aqrar sektorda xidmətlərin göstərilməsində bir sıra üstünlüklər yaradır. Belə ki, vahid pəncərə prinsipinin tətbiqi, şəffaflığın artırılması, fermerlərlə əlaqələrin qurulması mexanizminin təkmilləşməsi mərkəzin əsas prinsiplərindən olacaq. Daim mərkəzlərin tabeliyində fermer və koordinasiya şuraları da yaradılacaqdır. Bu fermer və koordinasiya şuraları fermer və fermer assosiasiyalarının təmsilçilərindən ibarət olunacaq və onların əsas işi, yəni bununla da elə bil ictimai nəzarəti təmin etmək, subsidiyaların verilməsində şəffaflığın təmin edilməsi, həmçinin fermerlərin, kəndlilərin problemlərin öyrənilməsi və bu problemlərin aradan qaldırılması istiqamətində tədbirlərin həyata keçirilməsi və ümumi təkliflərdən çıxış etməkdir. Fermer və koordinasiya şuraları mövcud problemləri və onların həlli yollarını müəyyən etmək üçün fermerlər arasında mütəmadi sosioloji rəy sorğuları da keçirəcək. Bütün bunlarla yanaşı Nazirliyin nəzdində Aqrar Tədqiqatlar Mərkəzi də yaradılıb. Bu tədqiqatlar mərkəzinin də əsas işi kəndli və fermerlərə ümumi dəstək göstərmək, tövsiyələrlə, təkliflərlə, misal üçün proqnozların verilməsi və bu istiqamətdə əlbəttə ki, fermer və kəndlilərlə sıx təmasda olaraq növbəti illər üçün hansı, misal üçün, məhsulun, hansı bitkinin və yaxud da ki, məhsulun yetişdirilməsi ilə, becərilməsi ilə bağlı təkliflərin verilməsi və bu istiqamətdə daha sıx təmasda onlarla çalışmasıdır. Dövlət Aqrar İnkişaf Mərkəzləri yaxın günlərdə fermerlərin istifadəsinə veriləcək. Fermerlər bu mərkəzlərə müraciət edib, kənd təsərrüfatını əhatə edən xidmətlərdən yararlana biləcəklər. Orxan Mədəlov, Rəşad Ağamalıyev, CBC.